Azərbaycanda fəaliyyət göstərən bir sıra siyasi partiyaların, qeyri-hökumət təşkilatlarının, media təmsilçilərinin və müstəqil siyasi ekspertlərinin iştirakı ilə Azərbaycandakı siyasi proseslərə xarici müdaxilələrin yol verilməzliyi mövzusunda dərmi masa cəmiyyətdə dialoqun alternativsiz olduğunu göstərir. Bunu Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov dedi. Ümumiyyətlə, 93-cü ildən başlayaraq, bilirsiniz ki, Azərbaycanda Prezident Heydər Əliyevin rəhbərliyi ilə Azərbaycanda vətəndaş həmrəyliyi, milli birlik deməli siyasəti yürüdülür və siyasi partiyalar Azərbaycan cəmiyyətinin aparıcı siyasi institutlarıdır. O cümlədən orada dünən siyasi partiyalar iştirak eləmirdi. Digər vətəndaş cəmiyyəti institutları da iştirak edirdi, qeyri-hökumət təşkilatları da var idi, kütləvi informasiya vasitələrinin nümayəndələri də var idi, o cümlədən hakimiyyət təmsilçiləri də orada təmsil olunurdu və belə tədbirlər ümumiyyətlə bütün dövrlərdə aktual olub, Azərbaycan dövlətinin yürütdüyü siyasətə uyğun olubdur və bugün yürütdüyümüz siyasətə də uyğundur. Biz həmrəyliyi, milli birliyi Azərbaycanın alternativsiz bir reallığı kimi dəyərləndiririk. Və bunun alternativini də görmürük. Dialoqun da bilirsiniz ki, əksi nədir? Qarşı durmadır. Dialoqun əksi insanların, təşkilatların bir-birinə qarşı qanunların imkan verdiyi çərçivədə və yaxud qeyri-qanunlu çərçivədə apardığı mübarizədir. Onun görə dialoqu da biz yüksək dəyərləndiririk. İstənilən halda Azərbaycan cəmiyyəti üçün dialoq həmişə aktualdır, vacibdir və bu dialoqu da yüksək qiymətləndiririk. Dünənki tədbirdə də bildiyim kimi konkret mövzu qoyulmuşdu, müzakirə onun ətrafında aparılırdı, amma mən düşünürəm ki, bununla siyasi partiyalar, vətəndaş cəmiyyəti institutları, media təmsilçiləri öz fəaliyyətlərini məhdudlaşdırmayacaqlar, gələcəkdə başqa temalarda, həm daxili siyasətlə, həm xarici siyasətlə bağlı məsələlərdə o bircə dialoq masasına yatıraraq müzakirə edəcəklər. Prezidentin köməkçisinin fikrincə müxtəlif yollarla xarici ölkələrə köçən və insanları təhqir etməyi mübarizə yolu seçən şəxslərin xidmət etdiyi Ant-Azərbaycan dairələri erməni lobbisi tərəfindən maliyyələşdirilir. Təəssüflər olsun ki, əlbəttə bu qəbildən olan bizim buna müxalifət demək olmazdı. İnsanlarımız da var, onlar Azərbaycanın sərhədlərini müxtəlif yollarla, müxtəlif vasitələrlə və yaxud müxtəlif səbəblərlə tərk eləyiblər. Xarici ölkələrdə hərəsi özünə bir, belə deyək, vasitə ilə sığınacaq tapıbdır və çox təəssüfləndirici hal odur ki, onlar artıq anti-Azərbaycan dairələrin əlində silaha çevrilibdir. O cümlədən bu anti-Azərbaycan dairələrinin maliyyələşməsində erməni fondları da iştirak eləyir. Xarici ölkələrdə onları Azərbaycana qarşı çirkin formada istifadə eləyirlər. Bu birinci növbədə əlbəttə Azərbaycanlı adına birləşədir, Azərbaycan millətinin adına birləşədir. O bir tərəfdən də insanlarımızın gündəlik davranışının, gündəlik həyatının belə deyək, acılayıcı bir həqiqətidir. Mən əminəm ki, əlbəttə o insanlar nə vaxtsa bir özlərində müdriklik, özlərində bir Azərbaycan xalqına məxsus dəyərlər nümayiş etdirərək bu yoldan çəkiləcəklər. Amma çəkilməyənlərə də neynəmək olar? Bu insanların seçimidir, onların könüllü seçimidir. Əgər onlar xarici yaşa obyektlərində bax, bu tipli davranışları özlərinə bir həyat kredosu, fəaliyyət nümunəsi seçiblərsə, qoy o fəaliyyətlərində davam etdirsinlər. Sağlam Azərbaycan əhalisi, sağlam Azərbaycan vətəndaşları əlbəttə bunlara nifrət eləyir. Bu milli mənəvi dəyərlərimizə zidd olan fəaliyyət nümunələrinə həmişə nifrətlə yanaşırlar. Qeyd edək ki, ötən gün Bakıda Azərbaycandakı siyasi proseslərə xarici müdaxilələrin yol verilməzliyi mövzusunda dərmi masa keçirilir.